Koronavirus infeksiyasının ölkədə yayılmasının qarşısının alınması məqsədilə Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən ölkədə xüsusi karantin rejiminin elan edilməsi ilə bağlı bir rayondan digərinə giriş-çıxış qadağan edilib. Belə ki, Gəncə və Ağdam rayonlarının girişində artıq polis postları qurulub. Rayonlarda da karantin rejimi tətbiq olunacağı ehtimal olunur. Nazirlər Kabineti yanında operativ qərargah vətəndaşları bu qaydalara əməl etməyə çağırıb və atılan bu addım isə ölkə ərazisində koronavirus pandemiyasının yayılmasının qarşısını almaq üçün olduğunu bildirib.